Tamaşaçılar yazılar mənə. Təəssüflər olsun ki, bu barədə danışmaq istəyən qonaqlarımız çox azdır və deyərdim ki, heç yoxdur, belə deyərdim. Hamı ümumi sözlər ifadə edir. Çünki məhkəmə prosesindən, belə deyim, daxildə baş verənlərdən demək olar ki, çox adamın xəbəri yoxdur. İndi bugün xəbər gəldi ki, məhkəmə prosesi tam qapalı şəkildə keçiriləcək. Bunun səbəbini də bizə izah eləmədilər. Mən istərdim ki, siz bu prosesi yaxından izləyən şəxs kimi tamaşaçılarımıza məlumat verəsiniz. Nə baş verir və nəyə görə məhkəmə prosesi keçən dəfəki o hadisədən sonra məhkəmə prosesinin qapalı aparılması nəzərdə tutulub və bu tətbiq olunub? Təxminən bu maddə ilə belə deyək ki, həbs olunan cinayət işi qaldıran bir xeyli məmur var da Azərbaycanda. Bəli. İcra başçılarına tutmuş nazirlərə qədər. Elə deyil mi? Onların məhkəməsinə nə cəmiyyətin böyük bir belə deyək ki, ilgisi var. Nə belə deyək ki, orada hansısa bir məhkəmənin hansı addım atmağına belə bir xüsusi bir iradda bildirmirlər ki, siz burada düz elədiniz ya düz eləmədiniz. Çünki bilirlər ki, onlar o işləri görüblər. Amma İldar Həsənovun məhkəməsinə siz bir şey versiniz, cəmiyyət tamam fərqli münasibət bildirir. Əsasən mən demək istəyirəm, mən demirəm hamı. Amma əsasən bildirirlər ki, burada bir haqsızlıq var, burada bir ədalətsizlik var. Mən bu məsələnin çox belə geniş, yəni ki, məhkəmə başlayandan bəri olan proseslərinə yox, son məsələsinin, son bu qərarın verilməsinin səbəblərini deyə bilərəm. Təxminən, yəni ki, belə analiz eləmək olar. Sonuncu məhkəmədə İldar Həsənov pul yeyinisi məsələsi ilə əvvəl çox ciddi arqumentlər gətirdi ki, əgər mən pul yeyinidimsə hər il niyə dövlətin pulunu geri qaytarmışam? Yəni ki, qənaət edib geri qaytarmışam. Qaytarmaya bilərdim də. Ümumiyyətlə, bu pullar onun əlindən keçirmi? Yəni, onun təması varmı ona? Yox, bilirsiniz. Səhv edəmirəmsə, o dedi ki, mənim o pulları heç bir əzətim. O məsələlər ki, o bir-bir izah eləyir ki, mənlik deyil, yəni ki, mənim qol çəkmirəm. Yəni, buranın bu obyektin, yəni səfirliyin binasının tutulmasından tutulmuş, orada ştatın müəyyənləşdirilməsinə qədər, onun hətta ixtisar lazımsa deyir, mən ixtisarlar da eləyirdim ki, burada qənaət olunsun. Bəli. Və konkret olaraq ilbə-il də göstərəndə ki, bu qədər pullar geri qaytarılır, mən pul yəni selə bunlardan istifadə eləyərdim də, belə bir şeylər olmuş və ikinci belə bir səfirlik yoxdur bu baxımdan. Buna ittiham tərəfinin heç bir iradə olmadı. İttiham tərəfi buna başqa bir arqument qoya bilmədi onun qarşısına. Və ittiham irəli sürdüyü məsələlərdə də faktiki olaraq bu adamın imzası yoxdur, amma bunu ittiham edir ki, o pul yoxdur ortalıqda. Bu da bəzi məsələlərdə, siz fikir verdiniz, elə məsələlər var ki, deyir ki, bəlkə jurnalistlər, özü deyir ki, jurnalistlər çıxsın, çünki bu dövlətlər arası münasibətlərə xələl gələ bilər. Üzrəcəm, Bosniya-Hersegovina Xocalı soyqırımını elə-belə tanıyır, elə. Yəni, mən bu gərək isti münasibətlər ola ki, mən demirəm, pul verilib Bosniya-Hersegovinaya. Hər halda bir münasibət yaratmaq lazımdır da, ki, Bosniya-Hersegovina da Xocalı soyqırımını tanısın. Və yaxud da ki, hamı deyir ki, orada heykəllər qoyulubdur, və yaxud da ki, heykəlləri təşəbbüskarı olubdur, ta ki, səfir kimi rolu olubdur və bilirik həm Rumıniyada, həm Serbiyada bu məsələlər həll olub. Amma onun xərclərini səfirlik çəkməyibdir ki, deyəsən ki, səfirliyin pulları yeyilibdir burada. Yəni, Eldar Həsənovun qoyduğu arqumentlərə qarşı ittiham tərəfinin heç bir arqumenti, yəni özlərinə bəraət verir, ittiham tərəf özünə bəraət verir, öz ittihamına bəraət verə bilmirlər. O, ona görə, bax, bu son, mən elə bilirəm ki, son məhkəmədəki konkret olaraq arqumentlər qoyması, fakt qarşısında qoyması, görünür, ittiham tərəfi çox belə pis vəziyyətdə qoyubdur, ona görə də tamamilə qapalı edir ki, ümumiyyətlə, Eldar Həsənovun nə danışdığından heç kəsin xəbər olmaz. İndi səhhəti hansı vəziyyətdədir, yəni necə hiss edir özünü? Valla, səhhətində bir şey ki, hələ bu həbs olunana qədər 7 dəfə insan əməliyyat keçirdi. Yəni ki, dəfələrlə də onun vəziyyətinin necə olması barəsində, məhkəmədə huşunu tez-tez itirməsi, bütün bunlar hamısının gözünün qarşısında baş verir və həkimlər də demək ki, burada bir imitasiyadır və həkimlər deyir ki, bu olmaz, süni nəfəs vermək dərəcəsinə qədər gəlirlər. Mən demirəm ki, bu birdən-birə hər şey yaxşı olacaqdır, artıq səhhəti düzəlib. O narahatçılıq var və bu narahatçılıq əsas verir ki, onu ev dustaqlığına buraxıb, evdə müalicə olunsun və məhkəmə sonra da o qədər necə olur ki, bu işin belə də ki, əgər orta xəttində keçən Xarici İşlər Nazirliyinin o işlər idarəsi ev dustaqlığına buraxılır. Fərqi yoxdur, böyük miqdarda və sonradan da elan edir ki, onlar 2,3 milyon manatı ödədilər. Heç soruşmurlar ki, sən haradalar ödədin bunu. Bütün bunlar hamısı ortalıqdadır, amma
sübut olunmayan məsələlər və kəskin şəkildə səhhətin pisləşməsi və cəmiyyətin özünün də bu məsələlərdə belə bir təpki göstərməsini nəzərə almayaraq Eldar Həsənova qarşı hiss olunur ki, belə bir qərəzli münasibət var.